Mədəniyyətlərin ibtidaidən aliyyə doğru inkişaf etməsi iddiası təkamülçülərin tarix haqqında uydurduqları yalandır. Təkamül nəzəriyyəsinin iddialarını və yalanlarını bir kənara qoyub, tarixi qaynaqlar və kəşfləri araşdırsaq, qarşımıza inkişaf etmiş texnologiyalardan istifadə edən mədəniyyətlər çıxar. Qədim Misir, Maya və Şumerlərdən günümüzə qədər qalan izlər göstərir ki, onlar elektrik, elektrokimya, elektromagnetika, meteorologiya, hidrogeologiya, tibb, kimya və fizika kimi elm sahələrindən geniş miqyasda istifadə ediblər. Qədim Misirdə elektrik daha səmərəli şəkildə istehsal edilir və geniş sahələrdə tətbiq edilirdi. Bağdad bateriyası və ilk ark lampaları da o dövrdə istifadə olunmuşdu. Qədim Misirdə elektrik istehsalı bununla məhdudlaşmırdı. Misir tarixinə diqqətlə nəzər salsaq, işıqlandırma sistemindəki mükəmməlliyi görərik. Piramidalar və kral məzarlarının dəhlizlərində heç bir hiss izinə rast gəlinmir. Çünki bu hissələrdə elektrik işıqlandırılmasından istifadə olunur. Xüsusi relyefli rəsimlərlə bəzədilmiş divarlardan da göründüyü kimi, Misirlilər kabelsiz elektrik qaynağı ilə yanan və əldə daşınan lampalardan istifadə ediblər. İskəndəriyyə mayakında istifadə olunan ark lampası da qədim Misirdə elektrikdən istifadə olunduğunu göstərən bir başqa faktor. 24 saat yanan İskəndəriyyə mayakının ehtiyacı olan enerji davamlı elektrik qaynağı ilə təmin edilə bilərdi. Misir piramidaları alternativ elektrik istehsal edən nəhəng enerji mərkəzləri idi. 1. Piramidanın çölü bir ülgücün belə arasından keçə bilməyəcəyi şəkildə əhəng daşı ilə hörülmüşdü. Əhəng daşının tərkibində maqneziyum yoxdur və yüksək səviyyədə dielektrik xüsusiyyətə malikdir. Bu dielektrik xüsusiyyəti səbəbilə piramidanın içindəki işıq kontrolsuz şəkildə kənara yayılmır. 2. Piramidanın içində istifadə olunan daş bloklar elektrik cəryanını yüksək səviyyədə ötürmə qabiliyyətinə malik, tərkibində kristal və az miqdarda metal olan bir başqa növ əhəng daşından hazırlanmışdır. Piramidanın içindəki tunellər isə granit qatı ilə örtülmüşdür. Keçirici xüsusiyyətə malik daş olan granit çox az miqdarda radioaktiv maddədir və tunellərin içindəki havanın yonlaşmasını təmin edir. Elektrik kabelini araşdırdığımız zaman keçirici və dielektrik maddələrin piramidalarda olduğu kimi eyni qayda ilə istifadə olunduğunu görərik. 3. Piramidanın keçirici və dielektrik quruluşu mükəmməl mühəndislik nümunəsidir. Lakin elektrik istehsalı üçün enerji qaynağına ehtiyac var. Piramidaların yerləşdiyi Giza vadisi yeraltı su kanalları ilə örtülmüşdür. Piramidalar arası su ilə dolu olan əhəng daşı süxurunun üstündə yüksəlir. Yeraltı suları yuxarı daşıdığı zaman elektrik cəryanını da yuxarı ötürən bu xüsusi süxur qatlarına akifer deyilir. Akiferlərdən keçən Nil çayının yüksək axın sürəti elektrik cəryanı yaradır. Buna fizioelektrik deyilir. Piramidanın yeraltı otaqları bu fizioelektrik yüklü süxurların içində qurulmuş granit keçiricilərdir. Elektrik axını piramidanın granitlə örtülü yeraltı otaqlarından üst qatlara doğru ötürülür. Granit elektrik cəryanını yüksək səviyyədə ötürmə qabiliyyətinə malikdir. Piramidanın zəminində formalaşan elektromaqnit sahə mərkəzləşmiş şəkildə piramidanın üst qatlarına çatdırılır. Piramidanın təpəsində yüksək keçiriciliyi olan qızıldan təbəqə vardır. Bu təbəqə bu gün yerində yoxdur. Bu səbəbdən piramidanın təpəsi qüsursuz geometrik formasını itirib. Bu qızıl təbəqə negatif iyonların ionosferə ötürülməsində əhəmiyyətli rolu vardır. Bu şəkildə bir elektrik dövriyyəsi baş tutmuş olur. Yaxşı, bəs akferin köməyi ilə elektromaqnit sahəni torpağın üstünə ötürmək nə işə yarayır? Misirdə 5000 il bundan əvvəl istifadə olunan texnologiyanın eynisini 1900-cü illərin əvvəlində elektrik texnologiyasının ixtiracısı kimi tanınan Nikola Tesla Amerikada inşa etdirdiyi binada tətbiq etmişdir. Alternativ cərəyan, elektrik motoru, radio, lazer, radar kimi əsas elektrik texnologiyasının ixtiracısı olan Nikola Tesla 1901-1917-ci illərdə inşa etdiyi Wardenclyffe qülləsində səs və görüntünü qitələr arasında eyni zamanda ötürərkən xaricdən gələn elektrik qaynağından istifadə etməyib, hətta kabelsiz enerji ötürmə texnologiyasını tətbiq etmişdir. Tesla da bu qülləni akifer üzərində inşa etmişdi və akiferin negatif iyonlarını qülləyə daşıyırdı. Teslanın məşhur Wardenclyffe qülləsində istifadə olunan elektromaqnit texnologiya piramidaların inşasında istifadə edilən elektromaqnit sahənin eynisidir. Hər iki qurğu negatif iyon hazırlayan və elektrik kabelinə ehtiyacı olmayan ötürücü sistemlərdir. Yaxşı, bəs Misirlilər elektrikdən nə məqsədlə istifadə edirdilər? Relyeflərdə Misirlilərin kabelsiz elektrik qaynağı ilə yanan və əldə daşınan ampula tipli lampalardan istifadə etdikləri açıq şəkildə görünür. Bu lampalar Nikola Teslanın alternativ cəryanın zərərsiz olduğunu göstərən təqdimatlarından bizə tanışdır. Chicago'dakı dünya sərgisində Nikola Tesla alternativ cəryanı bədənindən keçirərək əlindəki lampanı heç kabel olmadan yandırdı.
Bu reliefdə kabelsiz antena görürük. Misirlilər əlaqə qurmaq üçün antena və kabelsiz enerjidən istifadə ediblər. Solda gördüyünüz relief ötürücü, sağdakı isə qəbul edicidir. Bu dəlillər Misirlilərin əlaqə qurmaq üçün kabelsiz enerjidən istifadə etdiklərinə işarə edir. Bu relief iplik hazırlama dəzgahlarını göstərir. O dövrdə Misirlilərin toxuculuqda istifadə etdikləri ipliklərin incəliyi bugün maşınla toxunan ipək qumaşlarının incəliyi ilə eynidir. Misirlilərin toxuculuq dəzgahları da elektrik enerjisi ilə işləyirdi. Qədim Misirdən qalma bir çox qızıl əşyanın əslində çox zərif qızıl suyuna salınmış olduqları məlum olmuşdur. Bu əşyalardan da göründüyü kimi belə mükəmməl qızıl örtük düzəltmək üçün elektrik cəryanından istifadə etmək lazımdır. Böyük piramidanın ətrafında aparılan elektromaqnit hesablamaların cəmi dünyanın hər hansı bir yerində ildırımla dolu olan fırtınada aparılan hesablamalarla eynidir. Piramidanın ətrafında yüksək elektromaqnit sahə vardır. Bunu aparılan ən bəsit təcrübə ilə də anlamaq olar. Piramidanın zirvəsində nəm parçaya bürünmüş bir şüşə ilə dayansaq, sanki yüksək voltajlı sarğacın üstündə dayanmışıq kimi şüşədən qığılcımlar çıxar. Piramidalardan qəbir kimi istifadə olunmayıb. Bugünə qədər piramidaların firon qəbirləri olduğu haqda çox məlumatlar var. Lakin böyük piramidanın dəhlizlərində bu haqda heç bir işarə və ya yazı yoxdur. Bu tikili abidə deyil, əksinə müəyyən məqsədlər üçün istifadə olunan binaları xatırladır. Arxeologlar piramidanın kral otağı adlandırılan mərkəzi otağında iki boş daş sandıq tapıblar. Bu daş sandığın içində əvvəllər fironun tabutu olduğunu, lakin oğurlandığı üçün boş qaldığını iddia edirlər. Lakin daş sandığın ölçüsü və onun otaqda yerləşmə yerinə baxsaq, başqa həqiqət ortaya çıxır. Bu sandıq, piramidanın xüsusi ötürücü formasının və yerdə qalan bütün dizaynın tamamlanması üçün çatışmayan elementin yerində yerləşir. Burada bir super ötürücü maddə olduğu təqdirdə, piramida bütün Misirə kifayət edəcək qədər elektrik enerjisi hasil edə bilir. Antik zamanlarda Misirdə olduğu bilinən, ölçüləri isə tam olaraq daş sandığın içinə yerləşəcək qədər olan bu super ötürücü maddənin müqəddəs əh sandığı olduğu düşünülür. Hazreti Musa Firon tərəfindən övladlığa götürülmüşdü. Tarixi qaynaqlara görə üstün əxlaqı, ağlı və bacarıqlarına görə Misirin idarəçisi kimi yetişdirilmişdi. Qədim Misirdəki idarəçilərə verilən təhsil pilləsindən biri də Misirin bütün gizli sirlərinin və enerji elminin öyrədilməsidir. Müxtəlif qaynaqlarda müqəddəs sandığın digər xüsusiyyətləri ilə yanaşı kondensator kimi funksiyası haqda və bu kondensatorun Misirin enerji qaynağı olması haqda məlumat var. Hazreti Musa Misirdən çıxdığı zaman müqəddəs sandığı da özü ilə apardığı təxmin edilir. Tarixi mənbələrə görə Fironun son ana qədər Hazreti Musanı təqib etməsi və var gücü ilə ona yetişmək istəyinin səbəblərindən biri də müqəddəs sandığın onda olmasıdır. Firon bilirdi ki, elektrik enerjisindən istifadə olunmazsa Misirin sahib olduğu zənginlik və ehtişam yox olacaqdı. Tarixi qeydlərə nəzər salsaq, Hazreti Musa ilə eyni vaxtda yaşayan 2. Ramzes dövründə Misir ən yüksək mədəniyyət səviyyəsində idi. Ondan sonrakı 10 il içində mədəniyyət tamamilə çökmüşdü. Hətta sakinlər Gizanı tərk etmişdilər. Növbəti sülalənin gəlib buraya yerləşməsinə qədər bir zamanlar mədəniyyət mərkəzi olan şəhər boş qalır. Yaxşı, bəs bu dövrdə kabelsiz elektrik texnologiyasını bilən sadəcə Misirlilərdimi? Mayalılardan və Assuriyalılardan qalan tarixi izləri araşdırdığımız zaman piramidalarda tətbiq olunan texnikanın eynisini təsvir edən rəsimlərə rast gələrik. Bütün bu məlumatlar bir daha göstərdi ki, keçmişdə təkamülçülərin iddia etdiyi kimi ibtidai insanlar və toplumlar yaşamayıb. Tarixin hər dönəmində mədəniyyət baxımından inkişaf etmiş və geri qalmış toplumlar eyni vaxtda yaşayıblar. Minlərlə il bundan qabaq yaşamış cəmiyyətlər 20-ci əsrdəki cəmiyyətlərdən daha üstün texnologiyaya sahib olmuşlar. Bu da göstərir ki, inkişaf təkamül nəzəriyyəsinin iddia etdiyi şəkildə baş verməyib. Yəni tarix boyu ibtidai cəmiyyətdən aliyə doğru bir inkişaf yolu olmayıb.